Salam hörmətli izləyicilər, sabahınız xeyir olsun. Aprel ayının 25-də TV çayının kənarındayım. 4-5 gündür aramsız yağan yağışlardan sonra çayın suyu artıb. Elə də lillənməyib, ancaq biraz tutqun görsənir. Yağışların hesabınadır. Qar əriyəndə çay lillənir. Tozlu torpağı yuyub selavlardan gətirib batır çayın suyuna. Çay kenarına da at bağlayıblar. Qayığın atıdır. Arxa ayağından bağlanıb ki, ipə düşməsin. Bəzən çay videolarında yorumlar yazırlar. Bu çayda balıq var, yoxsa yox. Tibi çayında balıq olmur. Gedib Gilansa çayına qoşulur. Bəzən o çaydan 1-2 km yuxarıya qədər balıqlar çıxa bilir. Yuxarıda dərmək deyilən bir yer var, oradan yuxarı çıxa bilmir. Nəsirvaz çayından da boru vasitəsilə gələn sudan qızıl balıq gəlir, ancaq çox qalmır. Çünki bu çay yay aylarında quruyacaq. Tam qurumasa da suyu az olacaq, görməsələr halında olacaq. Çünki bu çaydan 5-6 ax götürürlər kəndə, suvarma suyuna istifadə olunur. Otu çay yatağı ilə gəlsə, heç vaxt qurumaz. Çoxdandır güclü sel də düşmür bu çaya. Çayın kənarında ağaçlar, kollar inkişaf edib. Güclü sel olsa, qarşıdakı çəpəri də yuyub aparar. Neçə dəfə basıb o yeri də, çəpər qarışıq, nə geçib qarşısına, hər şeyi aparır. Ulu. At da mənə üzüm çəkmək istəyir. Məni yad görüb gəlir üstümə. Yəqin ki, insanlardan bezib. İstəyir ki, açaq, buraxaq, keçsin. Çoxdandır qarşıdakı zirvədən canlı yayını açmıram. İndi gedirəm ora. 500-600 metr məsafə qalır, ancaq biraz sərtdir, yoxuş. Bara qədər çıxınca videomuzu da yükləməyə yönləndirir. Canlı videoda yenə də görüşərik.